Maarifləndirici tur aksiya çərçivəsində Ağdam, Ağcabədi, Beyləqan, Cəbrayıl və Qubadlı məktəbliləri Qusarda olub. Şəhərin girişindəki bayraq meydanında qarşılanan şagirdlərə Qusar haqqında məlumat verilib. Bildirilib ki, Qusarın inkişafı turizm sahəsində daha çoxdur. Şahdağ Turizm Mərkəzi bu sahədə xüsusilə fərqlənir. Turizm mərkəzi ilə tanış olan şagirdlərə buradakı otellər və müxtəlif xidmətlər barədə məlumat verilib. Qusar bildiyimiz kimi Şimal Qapısı adlanır. Bu rayonda biz gördüyünüz kimi Şahdağ istirahət mərkəzindəyik. Onun təbiətini hamımız bilirik ki, çox gözəldir və mən özüm də onun təbiətinə həqiqətən heyranın valeh olmuşam. Qusar rayonundayıq. Burada çox maraqlı yerlər var. Tarixi abidələr, muzeylər və ən əsası da Şahdağ çox maraqlıdır. Turaksiya iştirakçıları daha sonra Xaçmaz rayonuna yola düşüblər. Şagirdlərin diqqətinə çatdırılıb ki, parklar və muzeylər şəhəri adlandırılan Xaçmaz ölkəmizin ən böyük kənd təsərrüfatı rayonlarından biridir. Məktəblilər Heydər Əliyev mərkəzində olub, Ulu Öndərin həyat və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən fotolar və eksponatlara baxıblar. Mən bu rayonlarda olan yəni tarixi abidələr haqqında müəyyən məlumatları kitablardan, müxtəlif yəni sosial şəbəkələrdən öyrənmişdim və bunları əyani şəkildə görmək, öyrənmək məni çox sevindirir. Mən ölkəmin şimal bölgəsində Quba, Qusar, Xaçmaz rayonlarına ilk səfərim idi. Televizordan əldə aldığım məlumatların canlı şahidi oldum. Məktəblilər Xaçmaz şəhərində açıq səma altında yaradılan şəxsiyyətlər muzeyinə gəliblər. Ekskursiya iştirakçılarına 2006-cı ildə yaradılan muzey park haqqında ətraflı məlumat verilib. Turaksiyanın iştirakçıları Xaçmaz rayon tarixşünaslıq muzeyi, Xaçmaz dövlət rəsim qalereyası ilə tanışlıqdan sonra Bayraq meydanı kompleksinə gəliblər. Meydan və Çənlibel parkında gəzintidən sonra məktəblilər şimal regionuna ekskursiyalarını başa vuraraq öz rayonlarına yola düşüb. Nurlan Nur, Elmar Nəbiyev, Qusar, Xaçmaz.